Aparıcı İlgar Mikhailoğlu'nun vəkil həyat yoldaşı Zülfiyə Bayramova birinci evliliyindən, İlgarla ailə qurmasından və boşanmasından danışıb. İlk dəfə boşanması haqqında bizimlə sən verilişinə danışan vəkil peşman olmadığını bildirib. Mən uşaqlarımla bağlı bütün xəyallarımı tək qurmuşdum. Amma İlgar çıxdı qarşıma. Bugün peşman yox, xoşbəxtəm. Həmişə də deyirəm, yaxşı ki, İlgara qədər olan insanı itirdim. İtirdim ki, İlgarla qarşılaşdım. Qeyd edək ki, Zülfiyə Bayramova İlgar Mikhailoğlu ilə 2013-cü ildə ailə həyatı qurub. Vəkilin iki oğlu var. Bu evlilik İlgar Mikhailoğlunun da, Zülfiyə Bayramovanın da ikinci evliliyidir.